Sabahınız xeyir olsun. Xəzərə baxırsınız və bilirsiniz ki, bu dəqiqələrdə həmişə efirimizdə söhbət musiqidən gedir. Biz bugün atalardan oğullara ötürülən irsdən danışacağıq. Nə üçünsə vərdiş eləmişik ki, əgər ata tarzəndirsə, əksər hallarda oğlu da bu sənəti seçirsə, deməli tarzən olmalıdır. Və yaxud hər hansı bir başqa nağara alətində ifa eləyirsə, yəqin ki, oğlu da musiqiçi olsa, nağarada ifa eləyəcək. Bugün sizə təqdim edəcəyimiz qonaqlar və onların ifasında dinləyəcəyiniz musiqi özü-özlüyündə iki fərqli janrı təmsil eləyir. Bütövlükdə fərqli də onlar. Bəlkə də onları bu sənətdə birləşdirən onların elə qan qohumluğudur, birbaşa ailəsidir, birbaşa ailə dəyərləridir. Çünki musiqidə çox fərqlidirlər. Aralarında hər hansı bir anlaşılmazlıq varmı? Dövr, janr, sənət baxımından. Bax, bunu biz irəliyən dəqiqələrdə biləcəyik. Amma kənardan görünən tam idillik, tam harmonik bir münasibətdir. Təsdiqini və ya inkarını verilişimizin gedişatında biləcəyik. Bəlkə də elə ilk ifalarda bizə bəlli olacaq. Qonaqlarımız ata əcnəbi bir alətdə Azərbaycan musiqisini, Azərbaycan muğamını, xalq havalarını ifa edən və sənəti ilə sevilən və müəyyən mənada təmsil etdiyi və seçdiyi aləti də sevdirən Rəhman Məmmətli və onun övladı bəstəkar, piyanoçu və etnoklas orkestrinin bədii rəhbəri Tural Məmmətlidir. Thank you.
Bəstəkar Tural Məmmətlinin Xatirələr adlı çox gözəl bir əsəri ilə və Rəhman müəllimin ifası ilə başladıq. Xoş gəlmisiniz. Çox sağ olun. Əhval ruhiyyəniz necədir? Xoş gününüzə gəlmişik. Əhval ruhiyyəm şəxsən mənim Turalı bilmirəm, onda da yaxşı olmalıdır. Mən də laf soter. Nə gözəl. Qaydasında. Şükürlər olsun. Tural, siz necəsiniz? Mən də çox həyalayam. Dəyər verdiyim televiziya proqrama, dəyər verdiyim televiziya aparıcısı və konsert tərəfəsi. Çox sağ olun. Mən çox sevinirəm ki, bugün həm konsertdən danışmaq imkanımız olacaq, həm ata ilə oğlun yaradıcı münasibətlərindən danışmaq imkanımız olacaq. Amma mən fürsətdən istifadə edib bugün həm də verilişimizdə qonaq olan Etnoklas Orkestrini həm təqdim etmək istəyirəm, həm təşəkkür etmək istəyirəm hər birinizə ki, bugün bizimləsiz. Artıq söylədiyim kimi, bu orkestrin bədii rəhbəri və piyanoçusu həmçinin Tural Məmmətlidir. Fleytada Nicat Məmmədov, skripkada Səid Məmmədov, balabanda Pərviz Quliyev, elektropiyanoda Şəhriyar İbrahimov, bas gitarada Emil Bagaudinov, zərb alətlərində isə Yusif Əlizadə. Sizdən həmişə olduğu kimi bugün də çox maraqlı, yadda qalan, orijinal ifalar gözləyirik. Mən istəyərdim, Tural, təşəkkür edirəm sizə həm də çiçəklər üçün. Buyurun. Diqqətiniz çox xoşdur, minnətdaram. Bugün nə ifa edəcəyik deyə soruşmayacağım, amma əksəriyyəti Tural Məmmətliyə aid əsərlər olacaq, səhv eləmirəmsə. Bugün müəllif əsərləri səslənəcək, eləcə də Rəhman müəllimin indi ifa etdiyi Xatirələr əsəri də bəli, mənə məxsusdur. Rəhman müəllimi bundan sonra qocaltmıram təbii, amma bundan sonra nə ifa tərzini, nə musiqiyə yanaşmasını dəyişmək kimi bir istəyim və məqsədim yoxdur. Amma istəyirəm ki, müasir bəstəkar musiqisini də ifa eləsin. Çünki bildiyiniz üçün Rəhman müəllim daha çox muğam və xalq mahnıları və aşıq mahnıları ifa eləyib. Çalışırıq. Rəhman müəllim, bəs siz nə düşünürsünüz? Müasir musiqiyə sizin gəlməyiniz, Tural deyir ki, istəyirəm bir az həm də bu musiqini ifa. Bəs Rəhman müəllim nə istəyir? Ondan soruşan var mı heç bu mövzuda? Bir neçə dəqiqə geriyə dönmək istəyirəm sizin təqdimatınızı və verilişin mövzusuna qayıtmaq istəyirəm ki, bəli, niyə həmişə istəyərdi ki, nağara çalan, övladı nağara çalan olsun, ya filan. O dönəm bizdə də olub, o mövzu bizim evdə də olub ki, Tural musiqiçi olsun, ya olmasın. Mən o valideynləri, o insanları qınamıram nəyə görə ki, ona görə qınamıram ki, öz sahələrində o qədər əzablı yollar keçib, o qədər yoxuşlu, hamısı eniş olmur, yoxuşlu yollar keçib ki, hər kəs istəmir ki, o sahənin davamçısı olsun övladı. Amma mən həmişə bir söz deymişəm. Deyirəm ki, övladım əgər Azərbaycanda 10 nəfərin biri olsa, istəyərəm ki, olsun, 1000 nəfərdən biri olan musiqiçi olmasın. 10 nəfərdən biri olsa, şükür Allaha ki, bugün mən onu görürəm. O qüruru ki, yaşayıram, Turaldan gördüyüm qürurları bütün valideynlərə o qüruru yaşamağı arzulayıram. Düzdür, mənlə razılaşmır, filan edəm ki, yaxşı baxmır cəmaat. Axı, olandan danışıram, üstünə və üstündən götürüb danışıram, üstünə qoyub danışmıram. Hələ azaldır bir az olanları belə. Yəni, bu da Turalı tanıyan hər kəs bilir ki, o təvazökarlığı var, tərif sevmir. Sevir bəlkə də, amma ata tərifi eşidəndə utanır. Niyə görə xoş gəlmir Rəhman müəllim tərəfindən, səmimi deyim. İnanclar var təbii. Mənə görə istedad Tanrı tərəfindən göndərilən bir şeydir. Bu sənin tapıntın deyil. Bu, sənə öyünməyə əsas deyil. Onu sənə Allah verib, onu sən icad eləməmsən. Sən yalnız o istedadla ərsəyə gətirdiyin işlər və s.lərlə, yəni, heç yenə də öyünməməlisən, sən bir az da təvazukar olub, təvazukarlığınla Tanrıya təşəkkürünü bildirməlisən, məncə. Nəinki ego və s. Yəni ki, istedadlısan, indi insanlara niyə yuxarıdan aşağı baxmalısan və s. Ona görə utanaraq belə... Yox, təvazökarlıq, şükür Allah, mən də təvazökar olmuşam ömrü boyu. Amma dediyim mövzu bilavasitə elə mənim özümə aiddir. Necə? O ilahi məsələsi. Mənim bu sənətdə heç bir ibtidai təhsilim də yoxdur. İbtidai musiqi təhsilim də yoxdur. Mən Allahıma borçluyam. Əgər bugün Rəhman kimi bura qədər, sizin bu verilişə qədər gəlmişəmsə, mən Allahıma minnətdaram. Tanrıma borçluyam buna görə. Çox maraqlı bir məqama əslində yaxınlaşdıq. Mən
Allah vergisi, Allah'ın bəxş elədiyi bir lütfdür ki, istedad. Mən də bu fikirlə çox razıyam. Mən əslində bu fikri hər zaman rəhbər tutan insanları elə belə təvazökar gördüm. Var ki, piyanoçu və hər hansı bir alətdə ifa eləyən insan sadəcə zəhməti bahasına hər hansı bir texnikaya nail olur. Var ki, Allahın bir fitri istedadı var, tez qavrayır. Ona bəlkə də saatlar gərək olmur, lazım olmur. Bax, o Allahın istedadını verdiyi o fitri istedadı daşıyanlar həmişə çox təvazökar olurlar. Özündən heç vaxt böyük hərflə, nida işarəsi ilə danışmırlar. Çox sakit davranmağa və belə deyim, mütəvazi davranmağa daha çox meyillidirlər. Amma səsküy salanları da görmüşük. Mən gələndə adım çəkilsin, fəxri adlar deyilsin, mən konserti bağlayım və s. və ilaxır. Belələrini də görmüşük. Hər şey çox, bilirsiniz, bu sənətdə heç nə gizlətmək olmur. Yaxşı tərəfi də budur, pis tərəfi də budur ki, hər şey çox göz önündədir. Bu məqamda kiçik bir fasilə verəcəyik söhbətimizə. Mən böyük sevgimi və hürmətimi göndərmək istəyirəm Roza xanım Məmmətliyə, Rəhman müəllimin ömür gün yoldaşı, Tural bəyin anası. Tural bəy ilə onun arasında çox qəribə və maraqlı bir bağ var. Düzdür, hər övladların anası arasında olur. Amma burada tamam başqa bir dostluq var. Ən yaxın dostum. Mən həmişə eşitmişəm, Tural deyir, ən yaxın dostumdur. Bu dostluğunuz üçün, bu müdrikliyiniz üçün təşəkkür edirəm. Bilirəm ki, baxırsınız. Ona görə də istədim ki, həm növbəti əsəri sizə hədiyə eləyək, sizə ithaf eləyək və timsalınızda bütün analara. Fermata və bundan sonra dinləyəcəyimiz əsərlər, sizə aid olan əsərlər. İndi Rəhman müəllimin ürəyincədimi, deyilmi, bunu özündən soruşacaq. Amma sizdən soruşmaq istəyirəm ki, aprelin 28-i baş tutacaq konsertdə də əsərlər sizə mi məxsus olacaq? Bəli, əsərlər mənə məxsusdur. 28 aprel saat 20:00-da Dövlət Təhlükəsizlik Xidmətinin Mədəniyyət Mərkəzində Mən və Etnoklas Orkestrın İşarə adlı konserti baş tutacaq. Konsert instrumental ifadan ibarət olmayacaq. Tanınmış simalar olacaq, tanınmış simaları da açıqlamayacağım, konsertə gəlsinlər. Nə qədər tanınmış simalardır? Yəni, Rəhman müəllim olacaq mı konsertdə? Rəhman müəllim olacaq. Rəhman müəllim əslində tam səmin də özü də deyər. Rəhman müəllim özü istəmirdi olsun. Doğrudur. Özü istəmirdi olsun ki, format fərqlidir deyə bayaq dediyim o xalq musiqi. İndi mən də təbii xalq musiqisini sevənəm. Amma ki də, yəni amma və lakin Rəhman müəllimin yəni baxış fərqli, amma mənim övlad kimi borcumdur Rəhman müəllimə dəstək olmaq. Səhnəyə möhtac deyil, amma əlimdə fürsətkən o səhnə həyəcanını izləyicilərdən üzr istəyirəm, biraz ailə mövzusuna girim ki, anamın mənə zəhv vurub deməyə ki, Tural
atan gecə gündüz məşq eləyir. O həyəcan ki var, o həyəcan, yəni gözəl həyəcandır. Yəni musiqiçi səhnədə olmalıdır. Ailənizdən daha kimsə olacaqmı səhnədə? Mən mələyi nəzərdə tuturam qızınızı. Ailəmizdən deməyəcəydim, o mələk olmalıdır. Efir vasitəsilə deyim, təşəkkürlərimi bildirim. Konsert yalnız, yəni dedim, instrumental ifalardan ibarət deyil. Xoreografik kompozisiyalar qurulub. Xoreograflar çox əziz dostlarım, çox çalışqan, çox gözəl insanlar, işinin peşəkarları. İsmail Məmmədzadə və Günay Muradi. Musiqi nömrəsi var orada. İblislə mələyin görüşü. Mən orada deməyə çalışmışam ki, hər mələk kimi görünən mələk deyil əslində. Hər acı dil də iblis deyil. Tam səmimi deyim, buna qədər bir çox verilişdə qonaq olmuşam. Bu detalları ilk dəfə sizin verilişdə açıqlayıram. Yəni, tam səmimi deyim. Körpələr Sülh İstəyir adlı musiqi nömrəmdə uşaqları irqlərə bölmədən vahid bir uşaq, körpə, müharibəsiz, ölümsüz, qayğısız bir uşaq simvolunda mələk uşaqları təmsil eləyəcək, qızım mələk və s. və ilaxə. Mövzulara baxıram, yəni mövzu coğrafiyası çox genişdir və çox gözəldir. Bilirsiniz, Rəhman müəllim, indi hər kəs daha çox bəsitliyə meyillidir. Daha çox sadə mövzular, sadə melodiyalar tez yadda qalsın, tez paylaşılsın. Belə bir trendlərin hökm sürdüyü vaxtda belə mövzular eşitmək, mənə elə gəlir ki, yəni Azərbaycanda deyilik. Bax, Turalın özəlliyi budur. Amma da Məmmətlər üzünə demək olmasın, bu yana baxa bilər Tural. Bəli, danışın, Rəhman müəllim deyim. Hamısı Məmmətli oldu, görək mamam üçün. Turalın əsərlərinin belə özünə məxsusluğu, özəlliyi, xoşa gələnliliyi, o, necə deyim, peşəkarlar tərəfindən. Ona deyirəm, bəlkə bir 50%-dən çox, bu gözəl orkestrin böyük rolu var, o ifadarda. Təbii ki. Etnoklas haqqında mən bundan öncə eşitmişdim Turalın özündən. Bizim də bir yaradıcılıq, belə deyim, tandemimiz vardı. Bir neçə mahnılar ərsəyə gətirdik. Bilmirəm, xəbəriniz varmı, yoxmu? Amma belə bir yaradıcı birliyimiz olub. Ona görə bilirəm ki, Tural çox iddialı musiqiçidir. Tural həm özgüvənlidir, həm də o özgüvən əsaslıdır təhsili ilə, dünya görüşü ilə və həyata baxışı ilə. Amma Rəhman Məmmətli üçün bugün sənət aləmi necə görünür? Vaxtı ilə riyaziyyatçı da ola bilərdi, bugün tar da ifa edə bilərdi, amma... Tamaşaçı elə bilər ki, o riyaziyyat sözünü öncədən söhbət eləmiş istəyirəm. Mən belə baxdım. Mən həqiqə, olimpiyada çempionu olmuşam mən, olimpiyada çempionu. Riyaziyyatdan orta məktəbdə oxuyanda o vaxtı biz rayonda yaşayırdıq. Yəni, elə bilirəm ki, sizi intuitiv olaraq ağlınıza gəldi. Yox, intuitiv deyil, dəqiq məlumatdır. Bu qədər dərin deyil intuitiv, təəssüf ki. Mən ömrü boyu, misal üçün, gitara sənətində, gitara ifamçılığımdan bir dəfə müsbət özüm haqqında bir söz deməmişəm ki, yəni razı qalmamışam. Bu gündə, keçmişdə də. Amma o savadımdan orta məktəbdə oxuyam. Bax, ondan danışa bilərəm ki, bəli, orta məktəbdə çox güclü. Olimpiyada çempionu olmaq nə deməkdir bu? Burada bir şey var da. Mənim bir dostum, çox bir gözəl bir dəfə fikir söylədi mənə. Dedi ki, Rus aktyoru Nikulinin, o yumor aktyoru olub da, Nikulinin çox bir gözəl sözü. O qədər gəldi, durdu, girdi beynimə o söz mənim ki, görün nə deyib. Deyir, sənətdən bir gün gec getməkdənsə, bir il tez getmək ondan daha gözəldir. Çox hissə qapıldım o sözü ilk dəfə eşidəndə və o hissindən yaşayıram ki, sənətdən bir gün gec getməkdənsə, bir il tez getmək ondan gözəldir. Yavaş-yavaş mən hazırlaşıram, Leylə xanım. Yavaş-yavaş mən hazırlaşıram ki, yadda Rəhman kimi qalmaq üçün. Bunu bəlkə də Azərbaycanda bir dənə eləyən kişi Habil Əliyev olub. Yaş onsuz da işini sən istəsən də, istəməsən də bu alət ifasında, laf belə xanəndəlikdə də, görə-görə gəlmiş yamısında, özünü göstərir, yaş özünü göstərir. Razı deyiləm. Razı deyiləm. Sənət idmandır. Təbii, yəni nağıllar aləmində yaşamırıq. Aydın məsələdir ki, cavanlıqdakı imkanlar olmur, o heç. Bu, başqa mövzuları arxasına alır ki, ehtiyac və s. kimi aktuallığı itirməmək, aydın məsələdir. Kim üçün məşq eləyim, nə üçün məşq eləyim? Mən, misal üçün, mübarizəm Rəhman müəllimlə odur da ki,
dayanma. İndi... Yox, dayanmamışam da, şükür Allah, hələ dayanma fikrim. Neçə ildir sənətdəsiz? Bir bunu... 44 il. 44 ildir ki... Yaşımın 44 ilini bu sənətə həsr eləmişəm. Bir igidin ömrü desək, baxırsan ki, igidlər bəzən daha az yaşayır. Bəli, bəli. Və Tural bir nüansa toxundu, bir xırdalığa. Bəzən dəyərini görməyəndə də, dəyərini hiss eləməyəndə də bu yaşda inciyə də bilirsən. Bax, budur əsas nöqtə. Mən bunu bayaqdan beynimdə... Mən istəmirdim onu deyəm. Hər şey zamanında gözəl olur. Rəhman müəllim, çox haqlısınız. Bilirsiniz, həyat amalı seçdiyiniz bir sənəti heç asan olmaz tərk eləmək. Demək ki, tamam, mənə artıq dəvət etməyin, mən sənətdən getmişəm. Sənət sizdən getmir axı və gedə də bilməz. Sadəcə, yaradıcı insan biraz həssas ruhlu olur, biraz dəymə düşər deməzdim, amma könlü həssas olur. Yox, o, hər zaman diqqət istəyir. O, bəli, bəli. Çəkdiyi əziyyətin və o çoxsaylı məşq saatlarının nəticəsində bir cavab istəyir. Nə bilim, biraz çox açıqlamaq istəmirəm. Üzürlü sayın, biraz çox açıqladıq bəzi detalları. Yox, əslində səmimiyyətiniz üçün mən sizə çox minnətdaram. Çünki bəzən insan ürəyinin sirrini, ürəyinin o narahatlığını hər yerdə açıb deyə bilmir ki, bu da anlaşılandı. Amma mənə etibar etdiyiniz üçün təşəkkür edirəm. Bayaq Tural deyəndə ki, mənim də bir övladlıq borcumdur ki, Rəhman müəllimi... İrəli çəkin. Baxın, gəlin, artıq indi Tural Məmmətlinin atası Rəhman Məmmətli formalaşması gəlir göz önünə. Aprelin 28-də konsert olacaq. Bu həqiqətən bir hadisədir, etnoklasla bərabər. Təkcə musiqi deyil, bildiyimə görə sizi həm də audiovizual effektlər, görüntü, şov gözləyir. İfaçılar, solistlər, dəvətli qonaqlar və Rəhman müəllim özü də orada olacaq. Həmin proqramdan daha bir əsəri sizə təqdim eləmək istəyirik. Səbəb nədir? Səbəb nədir?
Əsər belə adlanırdı və Tural ilə danışmağa başlayanda konsert haqqında Rəhman müəllim gah dedi işarə gözləyin, gah dedi fermato, gah dedi səbəb nədir. O bir əsərlərin adlarını artıq soruşmağa qorxuram. Amma niyə? Olmuşlar və olacaqları la bir görəsən səbəb nədir deyə deyirik. Əslində bu musiqin bir sualdır, təsdiq deyil. Bu musiqiyə qulaq asan da hamı özünə sualları verəcək. Buna səbəb nədir? Hamının bir filmi var. O film tez bitə bilir. O film 4-5 hissə ola bilir. O filmin arasına fermata girə bilir. Hamının bir filmi var. Amma yəni bu arada deyək, fermato nə deməkdir? Musiqi terminidir. Musiqinin hər hansı bir əsərin içərisində bir anidən bir pauza və yaxud vərdiş etdiyimiz ritm daxilində kənara çıxan, haşiyə çıxan bir pauza. Sanki fasilə və davam eləyirik. Əgər səhvəmsə, düzəldim. Musiqi haqqında verilişin aparıcısı, yəni musiqini biləndə qonağa da rahat olur, izləyiciyə də rahat olur. Yəni, həqiqətən belə çox yəni, güzəl. Yəni, nəyə görə dedi Tural Məmmədli ki, filmin içində fermata, yəni anidən bir fasilə və yenidən davam eləyirik. İndi o davam eləyəndə əhval-ruhiyyə necə olur, onu bilmirəm. Davam eləyəndə elə olur ki, inanacaqsan. Sən inanacaqsan. Sən uğura inanacaqsan. Biz bir pilləkəndir addımlayırıq. Hər kəs təbii. O pilləkəndə sənin yanına bir adam gəlir sənə eşlik etmək üçün. O sənin sürətini azaltmasan yenə də gedirsən. Bir müddətdən sonra o adam pilləkəndən düşür. Sən yenə də gedirsən. Sən yəni düşünməlisən ki, həyatına girənlər, həyatına çıxanlar, həyatındakı uğurlar, həyatındakı uğursuzluqlar yalnız səni o yola aparmaqdır. Yəni, sən yalnız yaxşını düşünməlisən. Olmuş, olacaq, baş vermiş hər şeyin Tanrının sənin xeyrini etdiyini düşünməlisən. Mən bunu deyirəm. Yəni, pislərdə özünü qına. Yaxşılar Tanrıya məxsusdur. Tanrı çünki yaratdığı insanı çox sevir. Rəhman müəllim, bax, Tural deyir ki, Allah hər yaratdığını sevir və yaşadıqlarımız hər biri bizim üçün həm bir dərsdir, müəyyən mənada sınaqdır. İstənilən halda biz irəliləyirik. Sizin də həyatınızda elə sınaqlar olub, alətdən uzaq qaldığınız vaxtlar olub, bir qəza olub. Allah bir də xəstəlik göstərməsin, amma bu sınaqdan da keçmisiniz. Bax, bütün bu mərhələlərdə sizi ayaqda saxlayan, sizi yenə də səhnəyə, sənətə, musiqiyə qaytaran hansı qüvvələr olub? Sənətə bağlılıqdırmı, yoxsa ailədən gələn o dəstəkdirmi? Yoxsa özünüzün bir daxili iradənizdirmi? Yoxsa büdürüyüb biz bilməmişik? Ümumiyyətlə, bu insan həyatında ən ağır bir xəstəlik olan xərçəng xəstəliyindən əməliyyat olduğumu etiraf edeyim. Çox keçmiş olsun. İnsanlar toplaşıb qohum əqrəbə, oğlum, qızım, qohumlar, qardaşlarım ki, o xəstəxananın önündə mənim əməliyyatdan çıxmağımı gözləyirlər. Təsəvvür eləyin ki, hansı əməliyyata mən girmişəm də. Çox pesimist. Ölkə xaricindəyəm. Təsəvvür eləyin ki, əməliyyatın nəticəsini telefonda gözləyirəm. Bakıda da deyil. Bakıda deyil. Beynəlxalq müsabiqədir. Macaristanda beynəlxalq müsabiqədir. Sözüm onda yox. Leyla xanım, məndə o qədər bir həyata bir baxış var, çox maraqlıdır. Həkimə deyirəm ki, həkim deyirəm, o şey mənə heç nə eləyə bilməz. Özü də elə bilirəm ki, inan məndə nə boydadır, nə qədərdir ki. Deyirəm, doktor, başlayın, o narkoz var olmalıdır. Anesteziya. Xahiş edirəm, başlayın. Əvvəla o narkoz otağına, anestesologun otağına girəndə böyle deyə-deyə gülək. Deyirəm həkim, o arabanın üstə getməyim. Nə olur, qoy özüm yerində, həkim də sənətkar kimi tanıyır məni falan. Yox, deyir, bu belə qaydadır da, bu elə bir şey. Nəsə gəldik, deyə-deyə, anekdot deyirəm bunlara. Deyir, ay sənətkar, sən özünü necə aparsan? Deyirəm, necə yəni, necə? Deyir, bu otağa girəni əsməcə tutur. Deyirəm, yox, başlayın, gözləyirəm. Nəsə, bir 3-4 saat əməliyyatdan sonra uyandım da. Amma əməliyyata başlamamış, artıq anestezoloqun o vurduğu yavaş təsirlərini deyirəm, doktor, bir gedə nə şeyə, Fuad doktor, buradan qucaq dolu salam, Allahdan sonra məni ikinci həyata bəxş edəyim, Fuad doktor. Deyirəm, doktor, bir dənə şeyə arxayınım, deyir, nəyə? Deyirəm ki, bilirəm ki, pis adama işin olmaz. Mən narkozdan oyananda birinci o cümləni dedi ki,
sənətkar düz deyilmiş ama pis adam. Belə bir zarafat da elədi. Xəstəlikdən qorxmuram. İnanmıram ki, mənə hansısa bir xəstəlik. Yəni ki, mənim vurub öldürməsələr öləm deyiləm. Estağfurullah. Mənə elə gəlir ki, Rəhman mənim, siz elə bax bütün o problemlərə, bax belə deyə gülə, o problemi saymamısınız bəlkə. O saymazlıq bu məsələdə çox kömək eləyir. Çox optimistəm də, yəni pessimist deyiləm o sahədə, pessimizmə qaxıla bilmirəm. Nə yaxşı ki, Rəhman mənim, sizin o ürəyinizdəki o təpər var, o daxili qüvvəniz var. Xəstəlik haqqında çox fikirləşəndə o elə bilir ki, qalibdir. Amma xəstəliyə biraz yuxarıdan aşağı baxıb, biraz onu saymamaq və biraz etinasız yanaşmaq bəzən kömək eləyir. Amma həkimlər, müalicələr və müayinələr hamısı öz yerində olmalıdır. Yəqin ki, bunu da artıq övladlar kontrol altında saxlayırlar. Növbəti ifaya keçəcəyik biz böyük məmnuniyyətlə. Özü də Rəhman mənim ifa eləyəcək. Tural Məmmətlinin müşahidəti ilə. Ata və oğul etnoklas əlbəttə ki, öz yerində Bakı gecələri Ələkbər Tağıyev. Buyurun.
Təşəkkür edirəm bu ifanız üçün, minnətdaram. Mən əminəm ki, Tural, indi xətirinizə dəyməsin, amma Rəhman müəllimi efirdə görən və onun ifasını sevən insanlar bayaqdan əyləşib gözləyirlər ki, ay Tural, çox yaxşı mahnılardı, musiqidir, əsərlərdi, amma bu Rəhman müəllimi ifa eləsəydi, biz bir dinləyərdik. Çünki onun nə qədər sevənləri var, mən bilirəm. Sadəcə, bugünkü proqramımızda daha çox üstünlük Turalın əsərlərindədir. Çünki biz konserti hazırlaşırıq, çünki biz istəyirik bir daha dinləyəsiz, biz istəyirik bir daha tanıyasız və bəlkə də kimlərsə özü üçün bugün yeni bir isim icad eləyəcək, yeni bir musiqi tapacaq dinləmək üçün. Rəhman müəllim, sizin yaradıcılığınız boyu bir çox insanlarla həm çalışmısınız, məsələn, Səxavət Məmmədovla, səhv etmirəmsə, iş birliyiniz olub, Məmməd Bağır Bağırzadə ilə, Zeynəb xanım Xanlarova kimi bir isimlə, bir şəxsiyyətlə, bir insanla həm səhnə bölmüsünüz, həm yaradıcılıqda sizin də qatqınız var. Bax, bu adları çəkilən insanlar arasında, əminəm ki, sizin hafizənizdə onlarla bağlı danışmaq və bölüşmək istədiyiniz xatirələriniz mütləq ki var. Bugün onların yeri görünürmü? Birinci onu soruşum sizdən. Təbii ki, görünür. Mən deyərdim ki, misal üçün, bir sənətkar kimi, o adını çəkdiyinizin özünə məxsus sənətkarlar olub da, Səxavət Məmmədov özü olub. Özü ona görə deyirəm ki, kimsə bir sənətkarı təqlid eləmək, kütlənin içində çox adam təqlid eləmək istəyirsə və təqlid eləyirsə, deməli, çox böyük sənətkar olub. Və onun insanlığı, bənzər insanlıq hələ də axtaram, tapmıram. Məmməd Bağır yoxdur hələ. Belə sənətkarlarla mən yollaşdıq eləmişəm. Zeynəb xanıma Allah can sağlığı versin, Allah ömrünü uzun eləsin. Bir müddət onunla da çalışdım, onun da lent yazılarında mənim səsim var. Amma Məmməd Bağırla kasetlər, disklərimiz olub. Rəhmətli Səxavətin dövründə o deyildi. Mən institutda oxuyan dövründəydim. Biz o institutda oxuyan çox yaxın olduq. Səxavətlə o qədər yaxın olduq ki, bir gün buna dedim ki, maşının işləyir, onun mənim öz maşım yoxudur. 26-27 yaşım var. Deyir, nədir ki? Hər gün danışırıq, hər gün bir yerdə ola bilirik. Rayonlarda, hər günümüz İndi bir gün toyumuz yoxdur, toy. Deyirəm, zəng eləmişəm, Səxavət, maşın normal işləyir. Deyir, nədir ki? Deyirəm, gedək rayona gələk. Deyir, hansı rayon? Deyirəm, filan rayon. Deyir, nəyə? Deyirəm, qız qaçırtmağa. Deyirsən, başın xarafdır. Deyirəm, yox. Sən öl. Deyir, yaxşı, belə, filan. Yəni, o qədər yaxın olmuş ki, Turalın anasını... Turalın anasını bilmək istəyirəm ki, nə oldu bəs? Yox, mən də bilirəm, deyəcəyimi bilirəm. Ki, yəni, bu qədər yaxın oldu ki, getdik... Alındı. Hə, alındı, əlbəttə ki. Günə bugünə kimi də alınıb. Günə bugünə ki, 34 ildir. Maşallah. Bir təyər dözür mənə. Roza xanım, Allah sizə can sağlığı versin. Bu belə yəni çox yaxın olmuşam Səxavətlə. Səxavətin bənzərini tapa bilmirəm o xarakterdə, o sadəlikdə, o insanlıqda. Məmməd Bağır həmçinin. Bugünümüzdə kimlərlə sənət bölürsünüz? Bugünümüzdə kimlərlə dostluq eləyirsiniz? Onlarla, laf açıq deyim, onlarla olduğum o istilik, yaxınlıq yoxdur bugün. Amma görüşdüyümüz... Hər gün görüşdüyümüz, həftədə bir dəfə, ayda bir dəfə görüşdüyümüz. Bir də bir şey var, məncə, mənim təbii Rəhman müəllim qədər nə yaş təcrübəm, nə həyat təcrübəm. Amma bugün insan daha tez böyüyür. Bugün sürət daha sürətlidir, yəni. Bilmirəm, Rəhman müəllim, nə qədər sizin üçün bu dəyər vacibdir? Süfrə, çörək... Məsələn, anlamı, bəlkə çox konservativ görünərəm sizə, amma mənim üçün bir süfrədə əyləşib çörək kəsmək bu çox böyük bir dəyərdir. Və öz ailənə, öz evinə dəvət etmək xüsusilə bu artıq inamın və etibarın üst həddidir. Sadəcə ətrafa baxanda düşünürsən, ətrafımda, dostluğumda, çevrəmdə olan insanlardan nə qədər ilə mən əyləşib çörək kəsib evimə dəvət etmək istəyərəm, qonaq etmək istəyərəm, öz ailəmə, öz camiyəmə gətirmək istəyirəm. Bu məsələ çox həssas məsələdir. Bəlkə də getdikcə daha da aliləşir və o çevrə darlaşır. Bəli. Yəni ki, bugünkü cəmiyyət bunu göstərir, özünü bir ruzə verir, görürsən. Dostlarım çoxdur, ailəvi dostlarımız salamlarımı yetirəm. Ağır mövzudur bugünkü gündə çox, doğrudan çətin mövzudur. Amma sevinirəm ki, aranızda belə gözəl bir ata-oğul və dost münasibəti var. Məncə, həm anası ilə Turalın, həm də sizinlə. Sizinlə bəlkə bir az daha məsafəlidir. Bəlkə bir qədər, o deyirlər, pərdə məsələsi. Bilmirəm, o pərdə məsələsi aktualdır mı? Amma bu şəkildə olsa belə,
Çox sevinirəm ki, belə bir səhnəni müşahidə edə bilirəm. Oğulun dediyini ata davam eləyir, atanın dediyini oğul tamamlayır və heç bir mübahisə, konflikt olmadan yaşanır. Yox, son bu çox zamanlar şübhələnmişəm. Şübhələnmişəm ki, çox şey anası ilə mən anamla dostam, atamın dostuyam. Belə bir çətin məqam var. Ağol və qəribkən vətən adlı müvbəti iki fəlsəfi adla biz davam eləyəcəyik. Nəyə görə ikisini birdən-birə dedim, elan etdim. Çünki istəyirəm biraz daha Turalın musiqisinə varaq. Necə deyərlər, onu daha çox tanıyaq, daha çox hiss eləyək. 2 aprilin 28-i kimin konsertinə gedəcəyimizi artıq özümüz üçün təyin eləyək. Qarşıda bizi iki əsər gözləyir. Dinləyək. Thank you.
Qəribdən vətən necə görünür? Səfər incəsənət adamı üçün çox gözəl hissdir. Gəzmək lazımdır. Amma bu həm də qəribdən vətən sevgisi elə qəribdə olan yaşayanlar üçündür həm də. Yəni onu da düşünmüşəm ki, ürəyi Azərbaycanla döyünən, ürəyi vətənlə döyünən, amma həyatını başqa ölkədə davam eləyən həm yerlilərimizə, dostlarımıza ərmağan etmişəm. Demək ki, hətta onlar üçün də Turalın əsərləri arasında bir ismarıc var, bir ithaf var. Bu çox xoşdur. Turalın səfərləri vaxtı, yəqin ki, indi daha rahat yaşayırsınız bunu, Rəhman müəllim. Amma övladı təyyarəyə minincə, hər hansı bir nəqliyyat vasitəsinə minib başqa bir ölkəyə gedəncə, valideynlər adətən narahat olurlar. Xüsusilə əgər hər hansı bir müsabiqəyə, festivala çıxışa gedirsə, hansısa bir arxayınçılıq olubmu sizdə ki, Tural bacaracaq? O Turaldırsa edəcək. Güvənmişik həmişə. Əvvəla o səfərə deyim, deyirsiniz ki, yola salanda narahat olmuşsunuz. Biz Turalın bir Amerika səfərimiz oldu bizim. Deməli... Tural, niyəsə gülürsən? Gülür deyəcək. Təsəvvür edin ki, bir getməliyik də. Amma bunu bilmirəm, Allah ruhuma saldı. Necəsə, məsləhət gördüm ki, ayrı-ayrı təyyarələrdə uçaq. Ayrı-ayrı təyyarələrdə uçduq ki, bizim evdə ailə evində də, özümüzdə iki kişidir də. Dedim ki, dünyanın işini bilmiyorum olsa, samolyotun təyyarənin biri qəzaya uğrasa, bari yəqin ki, ikisi də eyni vaxt olmayacaq. Görün, mən hansı hissilə biz müxtəlif təyyarələrdə uçduq. Ki, Rəhman müəllim Amerika Birləşmiş Ştatlarına uçmaq üçün dünya turuna çıxdı. Yəni, birbaşa 15 saatlik Dallas uçurduq biz. Birbaşa ora uça bilmədi. Yəni, uzun yolculuq qorxusu öncədən içinə yəni, düşdü ki... Təyyarədən qorxan deyiləm, amma o hissdən qorxdum. Hə, ki o 15 saat yarımlıq uçmaq falan... Hardan getdi, hara gəldi axır? Yəni, sonunda gəldi mi? Bakıdan İstanbul, İstanbul, Paris, Paris... Yəni... Bakı, Paris, Bakı, Paris, Dalla, nə bilim, nə isə bir intri, çox maraqlı bir marşrutdur. Amma qaydan başımda, 50 saata gəldim. 50 saat aeroportlarda bir dənə ingilis dilini bilməməyimlə, bir səhv eləməyimlə. 50 saat dünya aeroportlarında qalmışam, axırı gəlib çalmışam. Böyük ordu. İndi hansı dildə anlaşırdınız, necə oldu, nəhayət gəldi, gəldiniz, çatdınız deyə sual verməyəcəyəm. Əminəm ki, orada başınıza çox maraqlı hadisələr gəlib. Amma çox sağ olun ki, qayıtmasınız bizimlə siz ona deyə. Amma yəni sənət və ümumiyyətlə həyat çox maraqlıdır. Bayaq siz dediniz, enişi bəlkə daha az olur, yoxuşları daha çox olur ki, yoxuşu qalxmaq daha çətindir. Enişdə daha az enerji sərf eləyib düşürsən, amma yoxuşu qalxmaq o qədər də asan deyil və Turalın da təbii ki, rəqiblərmi deyək, yoxsa üzləşməli olduğu və mübarizə aparmalı olduğu öz yerini bəlirlətmək üçün sınaqlara düşməli olduğu insanlar var eyni camiyədən. Sizin də vaxtı ilə seçdiyiniz yolda rəqibləriniz də olub, özünüz üçün milli musiqidə seçdiyiniz alət artıq ekstraordinardır. Tar seçsəydi, heç kimin sualı yaranmayacaqdı ki, tarda nə oxunar, tarda nə ifa olunur? Muğam, xalq musiqisi, təsnif və s. və ilaxır. Amma gitara və artıq var idi bir ifaçı bu sahədə daha çox məşhurlaşmışdı. Bax, o rəqabətdən çıxmaq və o rəqabətə güc gəlmək, mənim də bu sənətdə yerim var. Və bu günəş altında olan yer mənimdir. Rus dilindən bəlkə bir fraziyoloji tərcümə etdim, amma gün düşən yerdə sizin də bir məqamınız var. Sizi sevənlər az deyil. Halbuki hər zaman müqayisə eləyiblər. Heç nəyə baxmayaraq, Rəhman Məmmətli musiqi tərəfini qoyaq kənara, amma bir şəxsiyyət kimi mən bir daha da təsdiqini mənim üçün tapdığı məqam ki, insanlıq tamam başqa bir meyardır. Küskünlük arada olan anlaşılmazlıq bir tərəfə, amma insan dünyasını dəyişəndə, sənətkar dünyasını dəyişəndə Rəhman Məmmətli oradaydı. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Biz əlbəttə ki, hər kəsə bəllidir. Birisi necədir, mən heylə yanaşmamışam ümumiyyətlə. Bəli, qısqançlıq var idi, rəhmətlikdə qısqançlıq var. Açığım deyim, yəni ki, bunu heç sağ ikən də deyirdim, indi deyirəm. Sənətdə onun qısqançlığı vardı.
o mövzuya toxunmaq istəmirəm, elə o bu cümlə ilə onu yekunlaşdırmaq istəyirəm. Amma mən dostlarıma rəqib kimi baxmamışam heç vaxta. Həmişə bu ən gözəl gitara ifaçıları ilə çox isti bir münasibətdəyik bu gündə. Hamısı ilə o münasibətdəyəm mən. Hə, bir dənə Allah qəni rəhmət eləsin. Tək mənim üçün deyildi, o biraz başqa cür yanaşırdı. Amma mən özüm üçün bir şey arzulamışam, iki dənə arzum olub. Bir şey arzulamışam ki, mənim şəxsiyyətimdən üstün olmasın sənətim. Mənim insanlığımda, şəxsiyyətimdə kəm varsa, amma sənətim çox alidirsə, ondan alsın, Tanrı qoysun bunun üstünə. Həmişə mən bununla qani olmuşam. Və şükür Allaha da ki, insanların küçədə mi, dükanda mı, bazarda mı, o insanların olan ehtiramını görürəm. Görürəm ki, pis hazırlaşmamışam gələcəyimə. O hörməti izzəti görürəm. Çünki özümdən böyüyəm, mən də hörmət eləməyə bacarmışam. Mən cib dəsmalımı bir dəfə çıxardıb, Habil Əliyevin ayaqqabısının üstün tozunu da silmişəm. Sonra atmışam o dəsmalı. Hara qədər desəniz kiçiklik eləməyə. Amma o sizə böyüklük edib deyə siz bu kiçiklik etmişsiniz də? Bəli, bəli. Mənim qarşımdakı məni qanırsa. Bir də bir şey, mövzu tam bu mövzuya uyğun olmasa da bir şey arzulamışdım. O arzuma hissə-hissə çatıram, yavaş-yavaş çatıram. Ki, məsələn, həmişə deyiblər ki, hansı Toral deyiblər ki, gitara Rəhman Məmmədin oğlu. Mən də arzu eləmişəm ki, zaman gəlsin. Hansı Rəhman desinlər ki, Toral Məmmədlinin atası hərdən qulağıma çatır, ləzzət alınan. Bu da mənim bir ata kimi arzum olub. Nə gözəl bir... Söhbətin bu məcraya gəlməsinə sevinirəm. Çünki bundan sonra deyəcəklərim bilavasitə Turalın yaradıcılığı ilə bağlıdır ki, siz də qürurlanırsınız. Turalın bir neçə layihədə işbirliyimiz oldu. Hətta mənim düzqoş etdiyim sözlərin də adını şeir qoymayaq. Qafiyyəyə uyğunlaşdırdığım sözlərin də bir rolu vardı onun bəstələdiyi əsərdə və çox sevinirəm ki, bu əsərləri biz ərsəyə gətirdik. Birində əməkdar artistimiz Aygün bəylərin ifası və çox ali bir mövzuya həsr olunmuşdu o layihə ki, onun sadəcə layihə koordinatoru idim. Heydər Əliyev fondunun sifarişi ilə ərsəyə gəlmişdi o əsər. Digərində bir beynəlmiləl, çox maraqlı bir komanda Xəyam Nisanov, Caxalib, Alim Qasımov, Natiq Ritm qrupu, Tural Məmmədli Etnoklas. Yəni, digər bir hallarda Caxalibi və Xəyam Nisanovu və Tural Məmmədlini biz bir arada görə bilməzdik, amma bu dəfə gördük. Amma biri də var idi. İndi Zəfərim sən Azərbaycan. Bəli. Onun da düzqoş eləmişdim o misraları bir-birinə. Əslində, Turalın studiyasında mən sizin oxumağı görəndə, o görüntünü mənə göstərəndə Tural, mən elə bilir, deyirəm Tural, karaoke oxuyur. Elə təxminən eləyək mən. Sən demə, Allahın da olsun, həqiqətən deyirəm. Çox gözəl, belə ləzzət aldım ifadə. Az-az, üzüm-üzümə eləyirəm, yeri gələndə məsələn. Çox peşəkər, həqiqətən peşəkərcəsinə. Təşəkkür eləyirəm, çox sağ olun. Tural, davamlı olmasını istəyirəm. İndi Alov, Qəribdən, Vətən, Fermato və s. və Laxır öz yerində, amma bu janrda da istəyərdim yenə davamlı olsun. İri miqyaslı əsərləriniz gəlsin ki, Rəhman mənim dəmişə dinləsin və sevinsin. Vaxt itirmədən əsərlərə keçək, lütfən.
Teşekkür ederim Tural. Etnoklasa çok büyük minnettarlık bugünkü iştirakları için ve hala karşıda gözlenilen konsertteki peşekarlığı için. Bəri baştan teşekkür edebilirim çünkü belə heyet başka cür məncə hiç bacarmaz. Ve ben özüm şəxsən herkesi davet eləmək istəyirəm. Aprelin 28-i Tural Məmmətli Etnoklas sizin için mühteşem bir proqram hazırlayıb. Musiqidə düşünmək istəyənlər, bəlkə indiyə qədər axtardığı sualların cavabını tapmaq istəyənlər, bu konsert sizin üçündür. Bu konsert sizin üçün hazırlanıb və sadəcə konsert deyib keçməyin, musiqidən ibarət deyil. Müasir dinləyicinin görmək istədiyi şovusu ilə, işıq effektləri ilə, xoreografiyası ilə, fəlsəfəsi ilə tam fərqli bir gecə sizi gözləyir. İmkan olsa mən də orada olacağım. Ona görə də hər kəsi və musiqi sərraflarını xüsusilə gözləyirəm. Rəhman müəllim də gözləyir. Həm də səhnədə olacaq həmin gecə. Təşəkkür edirəm sizə. Mən bəlkə də heç vaxt açıqlamadığım bir mövzular burada açıqlandı, danışdıq. Çox səmimi danışdıq özdə və buna görə mən sizə təşəkkür edirəm. Mən minnətdarım. Sən bizim üçün çox dəyərli aparıcımızsan sən bizim. Həqiqətən deyirəm. Təşəkkür edirəm. Azərbaycanımız üçün, bizim üçün, Azərbaycan üçün doğrudan deyirəm. Özde yalandan mən Habil Əliyevdən öyrənmişəm, Allah qəni, hər dəfə istinad edirəm mən ona. Yalandan heç kimə ya Aycan Aycan, ya yalandan sağ ol deyə bilmirəm. Layıqlı bir qızsan sən. Təşəkkür edirəm, Rəhman müəllim, çox sağ olun. Mənə olan etibarınızı, sevginizi, hörmətinizi, yəni çox dəyərləndirirəm. Bu mənim üçün çox alidir, çox müqəddəsdir. Sizin hər zaman gözləriniz gülsün. Sizin hər zaman ürəyiniz rahat olsun və istəmirəm sənətdən nə küsəsiz, mümkün deyil. İnsan öz-özündən necə küsə bilər? Bu sənət sizin elə özünüzsüz. Bu sənət sizin həyat amalınızdır. Mən sizə möhkəm can sağlığı arzuluyuram. Roza xanıma möhkəm can sağlığı. Çox sağ olun, minnətdarım. Həmişə bax belə çiyin-çiyinə, həmişə yanaşı olasız. Tural, uğurlar. Çox sağ olun. Həm şəxsi həyatınızda, kariyeranızda, o nərdivanda heç vaxt fasilə olmasın, heç kim sizi özü ilə bərabər aşağıya doğru çəkməyə çalışmasın ki, əksinə, sizlə bərabər addımlayacaq insanlar çıxsın qarşınıza. Çox sağ olun, çox xoş oldu bugün. Dəyər verdiyimiz, verilişin sonunda deyə, yəni hər yerdə zaten dediyimdir, sizin adınız gələn yerdə. Mənə görə heç kim inciməsin, işinizin bir nömrəsiz. Təşəkkür edirəm. Musiqi sahəsində də işbirliklərimdən yalnız və yalnız zövq almışam. Çünki musiqini çox gözəl bilirsiniz. Davamlı olsun, yeni uğurlara. Təşəkkür edirəm. Biz sizi hədiyəsiz yola sala bilmərik. İndi bilmirəm, Tural Gildə mi olacaq bu qonaqlıq, yoxsa Rəhman müəllim Gildə. Amma mən Rəhman müəllimə təqdim edirəm. Təəssüf ki, bəli, ikinizə birdə, amma mənə gəlir ki, o qarşılıqlı anlayış və atəşkəs rejimində bu... Bu biz olmadı. Çox sağ olsun, Berkə. Sağ olun, sağ olun. Yəni, bu deməkdir ki, sizdə olacaq. Çox sağ olun. Təşəkkür edirəm. Və sonda çox həssas və çox vacib olan bir ismarıç daşıyır əsərin adı, onu demək istəyirəm. Körpələr sülh istəyir, dünyamıza ən çox lazım olan. Sülh, əminamanlıq, heç bir körpə valideynsiz qalmasın, heç bir körpə müharibə görməsin. Heç bir körpə itkin olduğunu o körpəlikdə anlamasın, hiss etməsin. Bütün körpələrimizə aydın səma arzuluyuram və Turalın elə bax bu əsəri ilə də biz bugünkü verilişimizi bitiririk. Minnətdaram sizə. Sağ Thank you.
Thank you.